Salam, Real TV'də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, biz 17-ci əsrin sonları, 18-ci əsrin əvvəllərinə gəlirik. Səfəvilər dövləti zəifləyir, süquta doğru gedir və 1736-cı ildə süqut edir. Amma bu süquta qədər Səfəvilərin zəifləməsinin səbəbləri var. Nə idi bunlar? Müharibələr ya iqtisadi vəziyyət? Əsas məsələ nədə idi? Niyə görə Azərbaycan Səfəvi dövləti artıq zəiflədi və süquta hazırlaşdı? Azərbaycan Səfəvi imperiyasının süqutu Azərbaycan tarixinin, bizim millətimizin tarixinin ən faciəli hadisələrindən biridir. 235-236 illik imperiya, təsəvvür edin ki, dünyanın taleyini həll edən imperiyalardan biridir. Azərbaycan Səfəvi imperiyası, Osmanlı imperiyası, Habsburglar dövləti. Hələ Rusiya mərkəzləşmiş dövlət halında təşəkkül eləməmişdi. Yəni, dünya siyasətində geniş girməmişdi. Piotr'un dövrü hələ irəliləydi. Yəni, belə bir dünya miqyaslı imperiyanın süqutu Azərbaycanın sonraki tarixinə olduqca mənfi təsir göstərdi. Ona görə də Səfəvi imperiyasının süqutunun daxili səbəblərdə axtarmaq, bütün ancaq onunla əlaqələndirmək doğru olmazdı. Səfəvi imperiyası dünya dövləti olaraq Avropa-Şərq əlaqələrində çox fəal iştirak edirdi. Təsəvvür edin ki, 14-15-ci əsrdən başlayaraq bütün qərb ölkələri Hindistan ədviyyatını, bizim xam ipəyimizi, bütün zərgərlik məmulatı, şərqlə ticarətdə Azərbaycandan çox geniş, Azərbaycan ərazisini çox geniş istifadə edirdilər. Azərbaycan dövlətləri dünya ticarətində çox fəal iştirak edirdi. Təsəvvür edin ki, 13-14-cü əsrlərdə məsələn, Geniya Respublikasının Azərbaycanda ticarət şirkəti yaranmışdı. Venesiya Respublikasının daimi səfirliyi vardı. Bu tarixi Səfəvi imperiyası davam elətdirdi. Və Səfəvi imperiyası o imperiya idi ki, Səfəvi imperiyasında dünyanın demək olar ki, o zamanki dövlətlərinin əksəriyyətinin bu imperiyanın əlaqələri vardı. İqtisadi əlaqələri vardı, ticarət əlaqələri vardı, diplomatik əlaqələri vardı. Və Səfəvi imperiyası Avropanın demək olar ki, bütün ölkələrindən əlaqələri vardı. Keçən verilişlərdə biz dedik, Şotlandiyaya qədər gedib çıxmışdı, Skandinaviyaya qədər bizim elçilərimiz, Fransa sarayına. Yəni, bu imperiyanın süqutunun beynəlxalq imperiyanın özünün daxili ilə bağlı olmayan səbəbləri var. Öncə, bu başlıca səbəb ondan ibarətdir ki, bu zaman dünyanın iqtisadi inkişafında yeni meyillər artıq göz önündə idi. Artıq Avropada kapitalın ilkin yığımı prosesi gedirdi. Şimali Ətəldə ölkən kapitalist münasibətləri inkişaf eləmişdi. İngiltərədə, Avropanın bir çox ölkələrində yəni yeni iqtisadi münasibətlər artıq meydanda idi. Və böyük coğrafi kəşflər başlanmışdı. Və burada biz etiraf etməliyik ki, bizim şərq hakimləri, o cümlədən Səfəvi imperiyasının idarə edənlər, bax, dünyada gedən bu dəyişiklikləri lazımınca izləmədilər və ölkədə aparılan iqtisadi islahatlar Azərbaycanın inkişaf yoluna çatmadı. Bəli, iqtisadi məsələ var idi burada. Bu var idi, vacib idi. Bu mühüm məsələlərdən birisi bu iqtisadi məsələdir. Və nəticə nəyə gətirib çıxartdı? Qərb ölkələrinin müstəmləkə işğalları başladı. Böyük coğrafi kəşflər başladı. Böyük coğrafi kəşflərin başlanması, məsələn, Amerikanın kəşfi artıq beynəlxalq ticarət yollarında ciddi dəyişiklik əmələ gətirdi. Portuqaliya Afrikanın cənubundan keçərək Hindistanla əlaqə yaratdı. Və beləliklə, Hindistan ədviyyatı bizim ərazimizdən Qara dəniz, Aralıq dənizinə aparılırdı tacirlərimiz və oradan da Qara dənizdən Lvov vasitəsilə bütün Avropaya yayılırdı. Aralıq dənizindən isə bütün Avropa tacirləri Hələbdə, Şamda ticarət bunların şirkətləri vardı. Və bu, Azərbaycanın iqtisadiyyatına olduqca müsbət təsir göstərirdi. Və dediyim kimi, Portuqaliyanın artıq Hindistana dəniz yolunu kəşf eləməsi Hindistan ədviyyatının tamamilə Afrikanın cənubundan Avropaya dəyər dəyməzinə aparılmasına başlandı. Yəni, Azərbaycanın bu, bizim Səfəvi imperiyasının iqtisadiyyatının bu olduqca ağır təsir göstərdi. İpək ticarəti, Osmanlı imperiyası dünya dövlətinə çevrilmişdi. Və vaxtilə Azərbaycan ipəyini İtalyanlar, xüsusilə Venesiyalılar alıb apardılar. Başqa Avropa ölkələrində Azərbaycan ipəyi, xüsusilə xam ipək. Biz ixrac edirdik. Orada ipək parçalar toxunurdu xam ipəkdən. Və bunu Osmanlı imperiyası doğru, düzgün imperiyanı gücləndirməkdə ötürü siyasət yeritdi. Fatih Sultan Məhəmmədin vaxtından başlayaraq. Osmanlı imperiyası bizim buradan gedən xam ipəyi hazır parçalara, ipək parçalara çevirib Avropaya ixrac edirdi.
Bu da bizim Azərbaycan iqtisadiyyatinə çox ağır təsir göstərdi. O bir tərəfdən bizim ən başlıca əlaqələrimiz Volqa-Xəzər yolu ilə, Xəzər-Volqa yolu ilə bizim həm dəniz yolu ilə ticarət əlaqələrimiz Şərqi Avropa ilə, Rusiya ilə gedirdi. 13-cü əsrdən, 14-cü əsrdən, məsələn bizim Bakı ilə Tverin ticarət əlaqələri vardı. Şəhər-şəhərdə Tverskaya ulusu, Tver küçəsi, küçəyimiz də vardı. Yəni bu geniş ticarət əlaqələri artıq bu dövrdə Rusiyanın əlinə keçməyə başladı. Rus dövlətinin güclənməsi nəticəsində bizim bu ticarətdəki əvvəlki mövqeyimiz sarsıldı. Məsələn, İngiltərə Moskva kampaniyası, onların Rusiya kampaniyası vardı. O Moskva kampaniyası 6 ekspedisiya düzəltmişdi Səfəvi dövlətinə, Rusiyanın ərazisindən keçərək. Bir zamanlar 4-cü İvan gördü ki, bu ticarət inkişaf eləyərsə Rusiya ayaq altda qalacaq. Və İngiltərənin Azərbaycan əlaqələrini dayandırdı, Moskva şirkətinin fəaliyyətini dayandırdı və o ticarətin ələ keçirilməsi dövr başlandı, Volqa-Xəzər yolu. Və beləliklə, beynəlxalq ticarət yollarının dəyişməsi, xüsusilə böyük coğrafi kəşflər Azərbaycan Səfəvi imperiyasının iqtisadiyyatına ağır təsir göstərdi. Biz keçən verilişlərdən birisində dedik, bəs bizim imperiyanın içərisində hətta Azərbaycanın Avropa ilə əlaqələrini güya dırnaq arası sahmana salmaqdan ötürü İsfahanda fəaliyyət göstərən erməni keşişləri, erməni tacirləri Şah Abbasla danışıb onu insara almışlar Avropaya satmaqdan ötürü. Bütün bunların hamısı artıq dayandı və beləliklə Səfəvi dövlətinin beynəlxalq iqtisadi əlaqələri zəiflədi. Belə imperiyaların da beynəlxalq ticarət əlaqələri zəifləyəndə onun çökməsi zərur olur, labid olur. Labid oluruna görə ki, Avropada İngiltərdən fərqli olaraq, Fransadan fərqli olaraq, Almanyadan fərqli olaraq bizdə daxildə istehsal inkişaf eləmədi. Yəni kapitalist münasibətlərinin, erkən kapitalist münasibətləri inkişaf etmədi. Bu başlıca səbəbdir. Amma qaldı ki, Səfəvi dövlətinin süqutunun daxili səbəbləri, qonşularla bağlı səbəbləri də var. Səfəvi imperiyasının son dövrlərinə yaxın imperiyanın idarəçiliyi demək olar ki, Şah Abbasdan sonra Səfəvi imperiyasının idarəçiliyi son dərəcə zəiflədi. Səfəvi hökmdarları bunu ilk mənbələr təsdiq eləyir və biz tarixi reallığı qəbul etməliyik. Və Səfəvi hökmdarları eş işlətlə məşğul idilər, hərəmxanadan ayrılmırdılar, artıq at minib at belində döyüşə getmirdilər və dövləti idarə etməyə hazır olmurdular. Eş işlət, sərxoşluq bunlar baş alıb gedirdi. Yəni, müharibələr də vardı, yeri gəlmişdi, Pyotrun işğalları. Yəni, bax, bu dövləti içərdən zəiflətdi. Zəiflədi dövlət, içərdən dövlət idarəçiliyi, imperiyanın idarəçiliyi son dərəcə zəiflədi. Və imperiyanın artıq süqutunun yaxınlaşdığını görən əyalətlərin hamısında tərpəniş, oyanış başladı, mərkəzdən qaçma meyilləri gücləndi. Burada da imperiyanın yeritdiyi siyasətin qüsuru vardı, qüsurlu siyasət. Məsələn, bunlardan birisi, ən başlıca siyasət bir imperiyanın içərisində vaxtilə Şah İsmail böyük bir imperiya yaratmaqdan ötürü şiəliyi dövlətin məzhəbinə, dövlət məzhəbinə, dininə çevirmişsə, yəni ideoloji birlik yaradıb, tayfaların müqavimətini qırıb güclü dövlət yaratmışsa, indi isə siyasət yeridilirdi. Məsələn, deyək ki, ölkənin şiə əhalisi ziyarət üçün Hələbə gedirdilər, Kərbəla falan bu yerlərə ziyarət edirdilər. Amma sünni əhali bir qayda olaraq gedirdi hac ziyarətinə. Hac ziyarətinə gedən adam deməli ziyarətçilərdən küllü miqdarda vergi götürülürdü. Və ölkənin içərisində narazılıq başlamışdı. Yəni bu sünni şiyə narazılığı qarşı durması artıq güclənmişdi. Və bunların əlamətlərindən biri nədən ibarətdir? Bunların əlamətlərindən birisi odur ki, bu o həddə çatmışdı ki, narazılıq edirdi cəmaat. Nə üçün bu həcc ziyarətinə gedir, ondan imperiyanın sərhədlərinin keçində küllü miqdarda vergi alırlar. Yəni bu məsələ narazılıq doğurduğu üçün, məsələn Şirvanda Hacı Davudun başlığı 1721-ci ildə qüvvətli bir üsyan baş verdi. Yəni bu üsyan həm mərkəzi hakimiyyətə qarşı idi, burada bir müstəqillik ayrılmaq meyli vardı, amma əsas şüar isə sünniliyin sıxışdırılması. Və Hacı Davud çox deməli Şamaxını, Qazıqumuqlu, Surxay xanla birləşib Şamax şəhərini də ala bildi. Bu ölkənin artıq şimalda Şirvanda hakimiyyəti demək olar ki, feilən yox idi, əslində yox idi. O biri tərəfdən Səfəvi dövləti üçün ən ciddi maniyə bu Əfqanistan Gilzay tayfaları. Bunlar artıq imperiyaya tabi olmaq istəmirdilər. Səfəvilərin əvvəlki dövründə, Şah Abbasın dövründə. Şah Abbas buradan biz birazdan danışacaq onu.
Məsələn, Nadir Şahın mənsub olduğu tayfanın Dərbənd ətraflarından 40'lar tayfasını aparmışdı Orta Asiya sərhədinə, Əfqanlarla sərhədi qorumaqdan ötürü güclü dövlət idi. Artıq imperiyanın süqutuna yaxın Əfqan tayfaları ayağa qalxdı. Gizaylar xüsusilə ayağa qalxdı və imperiyanı ələ keçirməkdən, paytaxtı ələ keçirməkdən ötürü silahlı üstünə qalxdılar, qiyama qalxdılar. Və nəticə nədən ibarət oldu? Onlar deməli 1722-ci ildə artıq gəlib İsfahanı tutdular. İsfahanı tutdular və Gizayatlar tayfasının başçılarından birisi Mir Veysin oğlu Mir Mahmud paytaxtı ələ keçirdi və özünü şah elan elədi. Beləliklə Səfəvi hökmdarları artıq ölkənin içərisində gezərgi həyat, köçəri həyat sürməyə başladılar. Yəni imperiya öz paytaxtından məhrum oldu. Amma ən ciddi məsələlərdən birisi də bundan ibarət idi. Şimaldan artıq Pyotr dünya dövləti yaradırdı. Dənizlərə çıxış siyasəti 1722-ci ildə Dərbənd səfərini həyata keçirdi və Pyotr Dərbəndi tutdu. Dərbənddən sonra 1723-cü ildə Bakı, ondan sonra Rəşt, biz Xəzər dənizinin sahil zonağı Rusiyanın əlinə keçdi. Faktiki olaraq bu ərazilər də Səfəvilərin əlindən çıxdı. Və belə şəraitdə Osmanlı dövləti dünya dövlətinə çevrilmək istəyirdi. Dünya İslam imperiyası yaratmaq istəyirdi. Buna biganə qalmadı və Osmanlılar da o tərəfdən hərəkətə başladılar ki, Rusiya Səfəvi dövlətinin ərazisinin əksər hissəsini ələ keçirdi. Hətta bir məktub da var idi. Deyirdilər ki, siz də türksüz, biz də türküm. Gəlin Bakını tutun ki, yəni Osmanlıları dəvət edirlər ki, Pyotrun qabağında bir dövlət yansın. Bəli, xalqın içində bu fikir vardı. Xalqın içində bu fikir vardı. Onu da deyim ki, xüsusilə Şirvanda o vaxtla biz danışmışıq. Xüsusiliyin güclü olduğu üçün bu yerdə çox sıx Osmanlı dövləti ilə əlaqələr çox geniş idi. Bu əlaqələrin nəticəsində siz dediyiniz kimi tələb eləyirdilər ki, bizim köməyimizə gəlin. Bu köməyə gəlinin içində həm Rusiyanın işğallarının qarşısını almaq söhbəti vardı və eyni zamanda Səfəvilərin bu sünni şiə siyasətinin güclənməsi, bu ziddiyyətin, məzhəb ziddiyyətinin güclənməsi burada Türkiyəyə bağlılığı gücləndirmişdi. Və Türkiyə də bundan istifadə elədi və Türkiyə istəmirdi ki, Azərbaycan torpaqları Çar Rusiyası tərəfi, Pyotr tərəfindən ələ keçirsin. Ona görə də elə 23-cü ildə gəlib, 22-23-cü ildə Gəncə istiqamətində hücum başladı və Osmanlı imperiyası da Azərbaycan torpaqlarının, Səfəvi imperiyasının torpaqlarının xeyli hissəsini ələ keçirdi. Və beləliklə, zəifləmiş Səfəvi dövlətini aradan qaldırmaqdan ötürü iki böyük imperiya öz aralarında razılığa gəlmək siyasəti yeritdilər. Çar Rusiyası, Pyotrun imperiyası, o bir tərəfdən Osmanlı imperiyası. Və 24-cü ildə, 1724-cü ildə Gəncədə bir müqavilə bağlandı. O müqavilə əsasında İstanbulda danışıqlar getdi, Gəncədə neçə dəfə görüşlər oldu. Amma İstanbulda görüş keçirildi və 1724-cü ildə İstanbul müqaviləsi. Azərbaycan tarixində məşhur müqavilədir. O müqavilə əsasında razılığa gəlindi ki, Dərbənddən başlayaraq Azərbaycanın Xəzər sahili, zolağı Astarabada qədər bunlar Çar Rusiyasının əlinə keçir. Türkiyə razılaşırdı ki, bu torpaqlar Çar Rusiyasının əlinə keçsin. Və burada bir təmas, bufer bir dövlət yaratmaqdan ötürü razılıq əldə olunur ki, burada bir Şamaxı Şirvan xanlığı yaransın. O xanlıq deməli, Türkiyə ilə sıx münasibətlər saxlasın və Rusiya əgər burada daha güclənib bu yerlərə ələ keçirmək olsa, ixtiyarı vardır ki, Türkiyənin köməyə çağırsın. Və beləliklə, faktiki olaraq qərar alındı ki, bir dənə Ərdəbil, Səfəvilərin ata-oba yurdu, bir də Xalxal. Çıxmaq şərti ilə qalan torpaqlarda Osmanlılar işğal eləyə bilərdi. Yəni, faktiki olaraq 1724-cü ildə İstanbul müqaviləsi ilə demək olar ki, hələ Səfəvi dövləti çökməmiş tamamilə imperiyanın ərazisi bölüşdürüldü. Paytaxt da kimlərin əlində idi? Paytaxt da Əfqanların əlində idi. Gilzay tayfasının əlində idi, İsfahan. Yəni artıq Səfəvi dövləti ortalıqda demək olar ki, yoxdur. Səfəvi hökmdarları ölkənin içərisində gəzərgə. Bu daxildəki, bax bu uğursuz siyasət imperiyanın süqutunu sürətləndirdi və çıxılmaz vəziyyət yarandı. Və 1736-cı ildə Nadir Şah addım atır və sonra özünü şah elan edir Suqovuşanda. İndi bu 1736-cı ildə baş verən hadisənin gəlin bir qədər təfərrüatına gedək. Çox sualı. Mən təşəkkür edirəm, çünki bu 1736-ya gələn bir yol var.
Səfəvi sarayı çox yaxşı hiss elədi ki, artıq imperiyanı idarə eləyə bilmirlər, imperiya ərazisi bölüşdürülüb və belə bir vəziyyətdə Nadir Şah orduya dəvət olundu. Nadir Şahın orduya dəvət olunmasından qabaq fəaliyyətini mən istərdim ki, bir qədər biz o dövrə nəzər salaq. Nadir Şah sırf qüdrətli Azərbaycan hökmdarıdır. Azərbaycan Əfşarlar tayfasının 40'lar oymağına mənsubdur. Və özü də Dərbənd ətrafında bu yerdə bunlar yaşayırdılar. Yeri gəlmiş, onu deyim ki, Dərbənddə müqəddəs yerlərdən biri 40'lar qəbristanıdır. 40'lar, ha. O Əfşarlara bağlıdır. O qəbirlərin quruluşu, silindirvari türk qəbirləridir. Və Şah Abbasın zamanında o Orta Asiya sərhədlərini, Əfqanistan sərhədlərini çətinlik şəkildə Səfəvi dövləti qorumaqda. Bu nəsli münasibətlər, o tayfalar rahatlıq vermirdilər Səfəvi dövlətinin sərhədlərindən, məşə pozurdular. Ona görə də Şah Abbas buradan Nadir Şahın mənsub olduğu oymağı, Əfşarların 40'lar oymağını Orta Asiya sərhədinə köçürdü ki, o sərhədlər qorunsun. Və beləliklə Nadir Şah uşaqlığında o sərhədlərdə yaşayıb bütün o sərhəd toqquşmalarının şahidi oldu. Və onun uşaqlığı demək olar ki, sərhəd toqquşmaları şəraitində keçdi. Kasıb bir kişinin oğlu və o sərhəd toqquşmalarının birində mənbələrin məlumatına görə onun anası da, özü də bu uşaq da əsir alınır, aparılır. Sonra anası əsirlikdə ölür, amma özü əsirlikdən qaça bilir. O sərhəddə bu iyit, əvvələ Nadir Şah özü mənbələrin məlumatına görə təxminən boyu 1 metr 80 santimetr, 2 metrə yaxın boyu olan çox güclü, görkəmli bir gənc olub. O sərhəddə, o sərhədlərin qorunmasında çox fəal iştirak edir, başına bizim Koroğlu'daki o dəliqanlılardan yığır və beləliklə özü bir dəstə formalaşdırır. Sonra sərhəddin mühafizəçisini təmin edən Səfəvilərin tapşırığı ilə sərhəd xanları bunu cəlb edirlər orduya. Bəli. Nəhayət Səfəvi ordusuna Nadir Şah cəlb olunur. Burada əsas məsələ nədən ibarətdir? Burada əsas məsələ ondan ibarətdir ki, Nadir Şah Səfəvilər kimi, başqaları kimi sülalə mənsubiyyətinə görə hakimiyyətə gələn deyil. Nadir Şah öz istidadına, fitri sərkərdəlik bacarığına, döyüş gücünə, istiadına, buna görə hakimiyyətə gələn şəxsdir. Yəni, tarixi şəxsiyyət olaraq onun qüdrəti burasındadır. Və beləliklə, orduya cəlb olunan kimi Nadir Şah bacardı orduda dönüş yaratmağa nail oldu. Orada müəyyən islahatlar keçirdi. Əvvələ özünün güclü dəstələri vardı. Bəzi hallarda 2000, 3000, 4000 artıq dəliqanlıları başına yığmışdı, güclü dəstələri. Və Səfəvi hökmdarı da məcbur olaraq onun hüquqlarını genişləndirdi və beləliklə Səfəvi ordusunda bu islahatlara başladı və çökən imperiyanın ordusunu qaldıra bildi. Və mən onu da deyim ki, sizə sorular biz görəcəyik ki, Nadir Şahın dövründə, onun 11 illik hakimiyyət dövründə Səfəvi ordusu şərqin, dünyanın ən qüdrətli ordularından birini həm topçuluq sənətinin inkişafına görə odlu silahlardan, artilleriyadan istifadə, süvari, yəni qoşunun bütün əzalarını formalaşdıra bilmişdi. Və bu baxımdan da bax bu onun o əvvəlki dövrünü hökmən biz qeyd eləməliyik və hakimiyyətə onun gəlişi 36-cı ilə qədər Səfəvilər dövlətinin həyatında bir ordu komandanı kimi çox mühüm rol oynadı. Bəli. Əvvələ çox mühüm rol oynadı. Birincisi Məşədi tutdu. Məşədi ələ keçirməklə gizaylara zərbə vurmaqdan ötürü gələcək döyüşlərə hazırlaşdı. Ondan sonra ordunun qələbəsini həm Əfqanistan cəbhəsində, bu çox çətin məsələ idi. Çünki Əfqanlar döyüşkən, tarix boyu həmişə döyüşkən bizim Səfəvilərinlə çox çətin, qızılbaşlar onların öhdəsindən gəlmişdi Şah Abbasın zamanı filan. Və bu dövrdə artıq Nadir Şah Məşəddə möhkəmlənərək gizayların məğlubiyyətini yaxınlaşdırdı. Və bu onun olduqca böyük tarixi xidmətidir. Və eyni zamanda Nadir Şah ilk onun ordudakı fəaliyyətinin nəticəsində Osmanlıların da ilk döyüşlərdə qələbələr qazandı. Və beləliklə onun nüfuzu artdı. 36-cı ilə gələn yolda da, Muğan qurultayına gələn yolda da, onun 32-ci ildə, 1732-ci ildə deməli, hakimiyyəti ələ alması üçün
Təhmasibi uzaqlaşdırıb, körpə 3-cü Şah Abbas adı ilə onu hakimiyyətə gətirdi və öz onun qəyyumu oldu. Beləliklə, ölkənin idarəçiliyi onun əlinə keçdi. Amma deyim ki, burada bir tarixi həqiqət də var. Çünki Nadir Şah, məsələn, Naxçıvan, İrəvan illərindən, bizim Şərqi Anadolu'dan Osmanlılar, Azərbaycan torpaqlarından Osmanlı İmperiyasını məğlub eləyib, ərazilər tutub ölkənin hüdudlarının sərhədlərini bərpa eləyirdi. O gidib Əfqanistan sərhədini vuruşanda Şah Təhmasib də özünü göstərmək üçün qalxırdı at belinə və gəlirdi bu torpaqların hamısını itirirdi. Təzdən müqavilə bağlayıb bu torpaqlardan əl çəkirdi ki, Osmanlıların əlinə keçsin, bu biri ərazilər də Çar Rusiyasının əlinə. Bunları Nadir qəbul eləyə bilməzdi, çünki bu burada qan tökülmüşdür. Nadir bunları, bu torpaqları ələ keçirməkdən ötürü, imperiyanın sərhədlərini qorumaqdan ötürü döyüşlərdən keçmişdi. Ona görə də Nadir Şah, Nadir üçün təbiidir hakimiyyəti. Artıq orada onun əlində idi, orada onu qəbul eləyirdi. Özü də bir əskər həyatı, biz onun şəxsi həyatından da danışacağıq. Əskər həyatı yaşayırdı və belə şəraitdə Nadir Şah bütün imperiyanı xarici təcavüzlərdən qorumaqdan ötürü, sərhədləri bərpa eləməkdən ötürü hökmən hakimiyyəti ələ almalı idi. Başqa yolu yox idi Azərbaycanın. Hökmən çürümüş, süqut eləmiş Səfəvi dövlətini çöküntüdən, süquttan xilas eləyib, dövləti bərpa eləmək lazım idi, dövlətçiliyi, Azərbaycan dövlətçiliyini. Bu artıq tarixi zərurətdir, bunu Nadir Şah edə bilərdi. Yaqub müəllim, Nadir Şahın 1736-cı ildə hakimiyyətə gəlməsindən tam 1747-ci ilə qədər hakimiyyətdə olduğu dövrü növbəti verilişimizdə danışacağıq. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.